Bakının Nəsimi rayonunda yol qəzası zamanı 2 nəfər xəsarət alıb. AFAN xəbərinə görə qəza Mirzağa Əliyev küçəsində baş verib. Mercedes markalı maşınını yüksək sürətlə idarə edən sürücü sükanı nəzarəti itirib. İdarə etmədən çıxan avtomobil eyni istiqamətdə olan Toyota'ya çırpılıb. Toyota markalı minik maşını isə eyni yolda olan Hyundai'ya və digər Toyota nəqliyyat vasitələrinə dəyib. Qəza nəticəsində Mercedes və Toyota markalı avtomobillərin iki sərnişin xəsarət alıb. Faktla bağlı Nəsimi rayon polis idarəsində araşdırma aparılır.